Gracias, Señor. Me ama sonra me ama içi başa vurursam sonra içindeki müjdesi gösterdi. Allah dedi. Sonra demişim Allah. Sözün meyanası çevirmekten başlıyor. Olmak. Kim işaretini A ikisine de koymak, çevirmek, yazıcı, devam etme, yol işareti ve devam etmek, vaziyet, herkes, hemşe ve 1, 2, 3 sıra sifette tanımak, heyif, yine de yazıcı işareti, hemin, farklı, ayrı, yanına, A hərfləri və belə gəlir bir-birinə baş barmaqlar açır. Keçib getmək, şəhadətlər ileri gelir. Cümlələr, cümlə. Mən məşhur yazıcının əsərlərini maraqla oxudum. Mən məşhur yazıcının əsərini 1, 2, 3 maraqla oxudum. Məşhur R hərfi açılır, əsər O hərfi 3 dəfə 1, 2, 3. Biz hamımız o qızı əxlaqlı bir qız olaraq tanıyırıq. Biz hamımız o kızı əxlaqlı bir kız olarak tanıyırıq. Mən sənə gözəl günlər yaşamağı arzu edirəm. Kən gözəl